kameramız karşısında cile güzel eden aktrisa haber sayfalarından narazı olduğunu etiraf etti. Xüsusilə xalq artisti Şeyh Abdül'ün baldırı açıq kızları doldurublar efirə. Kimdir onları maya bırakan sözünü dilə getirmesi gündemin əsas müzakirə olunan mövzusu oldu. Biz de Şeyh'in bu açıklamasını aktrisaya olduğu kimi çatdırdıq. Çimnazın cevabını necə var elə də sizə təqdim edirik. Mən çox məyus oldum bəzi səhifələrdə. Mənim və çox hörmət elədiyim bir rejissorla, Respublikanın xalq artisti ilə, Şeyh Abdül'lə şəkilimizi qoyublar yan-yana və yazdılar ki, güya ki Şeyh mənim haqqımda pis fikir söylədi, amma asla belə deyil. Şeyh Abdül'lə bizim çox böyük hörmətimiz var bir-birimizə qarşı. Bəs yaxşı Ayçimnaz, hardan əminsiniz ki, Şeyh Abdül bu sözləri sizə ünvanlamayıb? Mən 100% əminəm, 1000000% əminəm, çünki o çox savadlı bir insandır. O insanın bir baxışla bilir kim kimdir. Çınna Sultanova xalq artistine olan sevgisini kameramız önündə dilə gətirdi. Sizi çox istəyirəm. Allah sizi bize çok görmesin, sizin değerli meslehlerinizi hemşe izleyirəm ve size karşı hürmeti sonsuzdur ve bilirim ki bu karşılıklıdır. Aziz ve değerli bizim halk artistimiz Şeyh Abdül, sizi dünyalar kadar çok istəyirəm. Çınna Sultanova bu məsələdə saytları günahlandırdı. Bəzi saytlar özünə reyting qazanmaq üçün oradan buradan kəsirlər və təqdim edirlər. Ən əsası odur ki, həmən çıxışdan, həmən paylaşımdan pul da qazanırlar. Kim nə deyirsə, deməli onun iç dünyası odur. Son vaxtlar şov biznesdə sevgilisinin, nişanlısının, həyat yoldaşının üzünü gizlədib əlini göstərmək dəb halına çevrilib. Elə bir müddət öncə aktrisa da bu estafetə qoşuldu. Ancaq aktrisanın bu paylaşımı sən demə saxta imiş. O da bir xod idi, bir PR idi. Axıra kimi o videonu paylaşmayıblar. Ancaq bu sözü paylaşırlar ki, axır ki evliyəm. Və sonra dedim ki, bu mənim yeni mağnımın adıdır. Bəli, bəli. Bugün ayrılırıq sənə, amma qalacaq yerdə nələr. Əgər əlimdə olsaydı, məni bir şans geri gələrə. Bir könüldən min könülə aşiq olan aktrisa əks cinsə yox, məhz özünə olan sevgisindən danışdı. Bilirsiniz, belə bir misal var. Gözəllik 10-dursa, 9-u dondu. Məndə isə əksinə. 9-u mənəm, 1-i dondu.